orta təhsil hər bir şəxsin həyatında formalaşma və inkişaf baxımından olduqca əhəmiyyətlidir. Orta təhsili başa vuran hər bir gəncin gələcək həyat yolunu həmin dövrdə aldığı təhsilin səviyyəsi müəyyən edir. Bu mənada ümumi təhsilin fərd, dövlət və cəmiyyət qarşısında məsuliyyəti daha böyükdür. Bugün ümum təhsil məktəblərində təhsilin, təlim və tərbiyənin keyfiyyətini yaxşılaşdırmaq üçün ilk növbədə milli təhsil konsepsiyasına uyğun, məqsədyönlü və səmərəli fəaliyyət mexanizmi olmalıdır. Bakının Qaradağ rayonundakı 106 nömrəli tam orta məktəbdə qazanılan uğurların əsasını məhz düzgün və səmərəli fəaliyyət proqramlarının tətbiqi təşkil edir. Respublikamızda təhsil sistemində bu dərs ili təhsildə keyfiyyət ili kimi elan olunubdur. İllərlə bu ənənə həmişə olmuşdur. Yəni, biz təhsildə işimizi qurmaq üçün hər dəfə sanki bir istiqamətləndirici bir bütün təhsil üçün yönəm götürürük və keçən dərs ili biz təhsilə dəyərlər vermək ili kimi adlandırmışdıq və işimizin düzdür, bütün təhsil sahəsində bu işlər gedir, lakin ön və əsas istiqamət olaraq təhsilə dəyər verilməsi ilini hər bir təhsil işçisi fikrində saxlayır. Bu dərs ili isə təhsildə keyfiyyət ilidir. Bu nə deməkdir? Yəni, keyfiyyət anlayışı deyəndə hər birimizin ilk anda fikrimizə gələn nə olur? Təhsildə biz keyfiyyəti əldə etmək üçün nə etməliyik? Biz subyekt olaraq şagirdlərlə işləyirik. Təbii ki, bu keyfiyyəti almaq üçün burada obyektiv səbəblər var. Burada məktəbin bazası, müəllim heyətinin bilik səviyyəsi, təcrübəsi, ərazi, bu da önəmli məsələlərdən biridir, yəni şagird kontingenti və ailə. Bu parametrlər bir şəxsiyyətin formalaşması üçün çox vacib amillərdir. Hər bir məktəbdə sinifdə olan şagirdlərin bilik səviyyəsi təbii ki, eyni deyil. Burada yaxşı oxuyan şagirdlər, orta bilik səviyyəsi olan şagirdlər və zəif səviyyəli şagirdlər vardır. Keyfiyyət dedikdə biz yalnız yaxşı və əla qiymətlərlə oxuyan şagirdlərlə işi nəzərdə tutmuruq. Təbii ki, bunlarla işi daha artıq gücləndiririk. Zəif oxuyan şagirdləri isə daha bəzi yüksək səviyyəyə gətiririk. Dövlət Ümumi Təhsil Məktəbi olaraq bizim birinci əsas amalımız dövlətimiz üçün lazımlı olan şəxsiyyət formalaşdırmaqdır. 2017-2018-ci tədris ilinin ümumi təhsildə keyfiyyət ilə elan edilməsi müəllimlərin məsuliyyət hissini artırıb. Məktəbdə bütün fən kabinetləri və digər tədris otaqları müasir tələblərə uyğun maddi-texniki baza ilə təchiz edilib. Dərslərin müasir standartlara uyğun keçirilməsi üçün hər cür şərait yaradılıb. Qeyd edək ki, məktəbdə təlim və tərbiyə prosesinin səmərəli təşkili, məktəb daxili nizam-intizam qaydalarına düzgün əməl edilməsi, tədrisin keyfiyyətinə də müsbət təsir edir. Yeni təlim və tərbiyə üsullarının tətbiqi müəllimin müstəqil və yaradıcı fəaliyyəti üçün geniş imkanlar açır. Həmçinin Bakı Şəhəri üzrə Təhsil İdarəsi tərəfindən tədris ili çərçivəsində məktəb seminarlarının keçirilməsi müəllimlərin peşə fəaliyyətinin təkmilləşməsində mühüm rol oynayır. Qaradağ rayonun məktəblərinin məktəb seminarları keçirildi. Və bir daha biz bu istiqaməti, işimizi bu il ərzində hansı istiqamətdə quracaq mövzusu ətrafında Bakı Şəhər Təhsil İdarəsinin müdürü və Qaradağ məktəblərinin direktorları, həm psixoloqlar, təşkilatçı müavinlər, kitabxanaçılar və fən birləşmə metodləşmə sədrləri, qabaqçıl müəllimlərin paralel olaraq deməli seminarları keçirildi. Və bu istiqamət hər bir sahə üzrə deməli araşdırıldı. Gözəl bir ənənədir bu təhsil sistemində. Deməli bütün təhsilçilər toplanıb fikirlərimizi müzakirə edirik, fərqli fikirləri eşidirik və təhsilin keyfiyyətinin artırılması istiqamətində hansı işlər görəcəyik, bunlar müzakirələr gedir. Məktəbdə şagirdlərin hərbi vətənpərvərlik ruhunda tərbiyə olunmasına və bir şəxsiyyət kimi formalaşmasına da xüsusi önəm verilir. Təhsil ocağında bir sıra yeni layihələr həyata keçirilir. Onların sırasında təmayüllü siniflərin təşkili və məktəbə hazırlıq qrupların fəaliyyəti xüsusilə fərqlənir.
bu il biz deməli 10-cu siniflərdə təmayilləşmə məsələsini həyata keçirdik. Bütün məktəblərdə bu valideyn üçün də yenilikdir. Və bu işi doğru qurmaq ilk təcrübə olduğu üçün şəxsən bizim məktəbdə biz deməli bu söhbətləri deməli 2017-ci ilin yanvar ayından etibarən deməli bir neçə dəfə apardıq. Demək olar ki, hər bir şagirdlə fərdi olaraq valideyn iclaslarında, sinif iclaslarında söhbətlər aparıldı. Valideynlərin hər birinin fikri öyrənildi və valideynin arzusu, istəyi ilə şagirdin məktəbdə qazandığı biliklər deməli üst-üstə qoyuldu. Bəzən olur ki, valideynin istəyi ilə şagirdin bilik səviyyəsi uyğun gəlmir. Bu halda biz artıq istiqaməti valideynə və şagirdə başa salırıq. Yəni bu mexaniki olaraq istəklə o təmayilləşmələr qruplaşmır və burada sırf şagirdin bilik səviyyəsləri rol oynayır. Bu cür bizdə deməli iki təmayil sinif, bir adi sinif yaradıldı 2017-18-ci dərs ili üçün və ümumi statistik o informasiyaları toplayaraq biz belə gördük ki, bizim 9-cu sinifi bitirmiş şagirdlərimizdən deməli texniki təbiət deməli kombinə olunmuş bir təmayil sinif və iqtisadiyyat humanitar sahəli digər bir təmayil sinif yaratdıq. Avqust ayından məktəbə hazırlıqlar həyata keçirilmişdir. Valideynlərin elektron qeydiyyatı, o sənədlərin qəbulu və deməli artıq bu iş yekunlaşmışdır. Məktəbimizdə 5 məktəbə hazırlıq qrupu yaradılıbdır. Zəngin təhsil ənənələri olan 106 nömrəli məktəbin təhsil göstəriciləri ilbəil artır. İdman yarışlarında və fən olimpiadalarında da məktəbin şagirdləri uğurlu nəticələr əldə edirlər. Məktəbin təcrübəli və səmimi pedaqoji kollektivi var. Müəllimlər sınaq testlərindən və müxtəlif treninglərdən keçərək öz pedaqoji fəaliyyətlərini zamanın tələbinə və təhsil islahatlarının xarakterinə uyğun qurmaq üçün səy ilə çalışırlar. Təhsil ocağında müəllim-şagird, məktəb-valideyn münasibətlərinin inkişafı da diqqət mərkəzindədir. Məktəbdə şagirdlərin təhsili, təlim tərbiyəsi ilə yanaşı onların bir şəxsiyyət kimi formalaşması üçün də lazımi işlər görülür. Unutmayaq ki, məktəb həyatı şəxsiyyətin hər tərəfli inkişafının təmin olunmasında əsas mərhələdir.